надо бомбить те места, где действительно находится центр принятия решений. РТН-ның рус версиясының яйым директоры Антон Красовскийның антонимы верлішінде Украина президенті Володимир Зеленскийның арадан көтірілмесінің зәрулілінен данышылып. Верлішін қонағы Русия мұхалиф әдалетлі Русия партиясының сәдірі Сергей Миронов олып. O, Rusiya qoşunlarının Ukrayna ordusunun qərar qəbul etmə mərkəzlərinə zərbələr endirməsinin vacibliyini vurğulayıb. Aparıcının əgər Zelenski bu bombardıman zamanı ölərsə sualına isə deputat o elə ölməlidir deyə cavab verib. Zelenski погибнет во время этой бомбёжки. Туда ему дорогу. Krasovskinin belə olan halda danışıqlar aparmağa kimsə olmayacaq sözlərinə isə Mironov orada onsuz da söhbət ediləsə heç kim yoxdur deyə cavab verib. Mironov həmçinin Rusiyanın Ukraynada hərbi əməliyyat başlatdığı barədə hamı kimi fevralın 24-dündə xəbər tutduğunu və bu haqda daha əvvəl məlumatlı olmadığını qeyd edib. Тяжёлые последствия для России. Не повлечёт по одной простой причине. Зеленский никому не нужен.